Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, bugün peçeniya hazırlayıram öz reseptimlə. Buyurun, baxın. Əvvəlcə lazım olan ərzaqları qeyd edim. Mənə əsas lazım olacaq manlı, yəni irmik, qatıq, şəkər tozu, un, bir yumurta, qabartma tozu. Bu qədər. İndi isə başlayaq hazırlamasını. Manlını əlavə edirəm qaba, üzərinə qatığı tökürəm. Onu da qeyd edim ki, resepti, lazım olan ərzaqları həm videoda, həm də açıqlama bölməsində yazacağım. İndi isə bura əlavə etdim yumurtanı, duru yağı və şəkər tozunu, bir çimdik də duz üzərinə töküb qarışdırıram. 10 dəqiqə saxlayıram ki, manlı burada biraz yumuşalsın. 10 dəqiqədən sonra unu da əlavə edib qabartma tozu ilə xəmir hazırlayıram. Heç əlimi batırmadan elə beləcə qaşıqla qarışdırıb xəmiri hazırlayıram. O qədər də vaxt aparmayan bir peçeniyadır. Çox asanlıqla hazırlamaq olar. Əziz dostlar, artıq peçeniyanın xəmri hazırdır. İndi təkcə qaldı forma vermək. Əlimə azca yağ sürtürəm ki, xəmir əlimə yapışmasın. Çünki çox da yağlı olmayan bir xəmirdir, ələ yapışa bilər. Və belə forma verirəm. Siz istədiyiniz kimi forma verə bilərsiniz, böyük və yaxud kiçik. Çox da əlimlə basmıram, yumruluyub tavaya yığıram. Əziz dostlar, əgər indiyə kimi kanalıma abunə deyilsinizsə, kanalımda asan, dadlı reseptlər görmək istəyirsinizsə, abunə olmağı unutmayın. Bəyən düyməsini basmağı da unutmayın. Bu mənim üçün önəmlidir, siz üçün amma çətin deyil. Dəstəyinizi gözləyirəm, əvvəlcədən təşəkkür edirəm. Bütün peçeniyaları tavaya yerləşdirməyə çalışdım, biraz da kiçik formada yığdım. İndi üzərinə şəkər pudrası səpəcəyəm. Şəkər pudrası səpməsəniz də olar. Bu sizin zövqünüzdən asılıdır. Beləcə əvvəlcədən isidilmiş sobada 20-25 dəqiqə bişiririm. Bu peçeniyalar 150-160 dərəcədə bişir. Gördüyünüz kimi görün necə gözəl qabardı peçeniyalar. Gözəl görünür. Artıq peçeniyalar hazırdır, sobadan çıxartdım, altı da görürsünüz gözəl qızarıb, üzəri də qızarıb. Kofenin, çayın yanında çox ləzzətli peçeniyalar alındı, dadı gözəldi, yumuşaqdı, şirinliyi də azdı, siz artıra bilərsiniz, şəkər tozundan mən az istifadə etdim, zövqünüzə görə istifadə edin. Beləliklə, bir asan reseptin də hazırlanmasının sonuna gəldik. Allah süfrələrinizi bol ruzu və bərəkətli etsin inşallah. Sağ olun, sağlıqla qalın. Sizi çox sevirəm.